Salam YouTube, Qrafon online'dır. Texnoloji aləmində ancaq Samsung nə isə edir. Elə bil digər texnoloji gigantlar nə isə gözləyir. Qrafon izləyiciləri görə bilər ki, son vaxtlar mən ancaq Samsungdan məlumat verirəm. Amma nə etmək olar ki, Samsung indi aktivdir. Bunu əvvəlcədən dedim ki, Samsungdan, yəni Samsung xəbərlərindən bezənlər sonra məni söyməsinlər. Qısa olaraq mənə tabana hədiyyə challenge-indən məlumat verin. Mənə tabana hədiyyə challenge-indən yaxın vaxtlarda start verəcəm. Bu challenge-də iştirak edən Qrafon abunəçiləri məndən bu saatlardan birini və bir eksklüziv hədiyyə qazanacaq. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, Qrafona burada, yəni YouTube-da, Telegramda, TikTokda və Instagramda abunə olmaq lazımdır. Qrafonun yuxarıda adlarını çəkdiyim sosial şəbəkələrə də abunə olun ki, mənə tabana hədiyyə challenge-indən iştirak edin və hədiyyələrdən birini qazanın. Mənə tabana hədiyyə challenge-inin startını əlbəttə ki, mən YouTube-da və Telegramda video paylaşaraq məlumat verəcəm. Odur ki, abunə olun və bu challenge-in startını gözləyin. İndi isə bugünün əsas xəbərlərinə keçək. Apple Intelligence daha ağıllı olacaq. Samsung öz device'larının qiymətini artırmağı düşünür. Bu Samsung device'ları, bu Samsung smartfonları One UI 7 yeniləməsi almayacaq. Galaxy S21 seriyasının sahibləri çox sevinəcək. Çox maraqlı bir məlumatım var. Galaxy Z Flip 7 FE heç xoşunuza gəlməyəcək. Galaxy S23 seriyasının sahibləri One UI 7-yə öz device'larını yeniləməsinlər. 100% bilirəm ki, bu xəbərlər sizin xoşunuza gəldi. Əgər elədirsə, bu videonu elə indidən like edin. Samsung istər. Əsas sözüm sizədir. Bu videonu mütləq like edin. Komment yazmaq da mütləqdir. Yeyib-içməyin yanınızda nə isə varsa, mən başladım. Apple Intelligence ağıllanacaq. Çünki nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet providerinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet providerləri eynidir. Start Telekom tam fərqli internet provideridir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provideri. Biz isə davam edək. Apple Intelligence çox ağıllı olacaq. Çünki Google Gemini-yi iOS 19-a Apple tətbiq edəcək. Google rəhbəri iOS-in növbəti versiyasına süni intellekt xidmətlərinin daxil edilməsi ilə bağlı Apple ilə danışıqlardan danışır. Google CEO-su Sundar Pichai 2025-ci ilin ortalarına qədər Gemini AI-ın iOS 19-a dərindən inteqrasiya etmək üçün Apple ilə razılığa gəlməyə ümid etdiyini bildirib. Bloomberg xəbər verir ki, bu ifadələr məhkəmədə şirkətə qarşı anti-inhisar prosesləri zamanı verilib. Tim Cook ilə danışıqlar artıq 2024-cü ildən gedir. Lakin şirkətlər hələ də razılığa gələ bilməyib. Razılıq əldə olunarsa, Gemini artıq iOS 18.2-yə inteqrasiya olunmuş ChatGPT ilə birlikdə Apple Intelligence-in bir hissəsi olacaq. Bu, Siri, sistemin mətn və təsvir yaratmaq alətlərinə uyğun cihazlarda Google-un süni intellekt imkanlarından istifadə etməyə mümkün edəcək. iOS 19 iyunun 9-da WWDC konferansında gözlənilir. Samsung öz device'larının qiymətini artırmağı düşünür. Düzdür, bizdə Azərbaycanda istənilən istehsalçının device'ları dəvə qiymətinədir. İndi görün Samsung qiymətləri qaldırandan sonra Samsung device'larının qiyməti Azərbaycanda hara qalxacaq? Buna səbəb ticarət müharibələri səbəbindən əsas komponentlərin qiymətinin artırılmasıdır. Bundan əlavə Microsoft da daxil olmaqla bir neçə texnologiya şirkətləri məhsullarına qiymət artımını elan etmişdi. İndi növbədə Samsungdur. Samsungun baş maliyyə direktoru Sung Chul Park bildirib ki, kritik komponentlər xeyli bağlaşıb və bu mənfəətə təsir edəcək. Zərəri bir növ minimal etmək üçün məhsulların qiymətinin qaldırmalı olacaq. Samsung tələbin azalmasından qorxur. Ona görə də qiymət artımının əhəmiyyətli olacağı ehtimalı yoxdur. Bütün bunların səbəbi böyük ölkələrin tətbiq etdiyi qoruyucu ticarət tarifləridir. Nəticədə istehsal xərcləri artır. Samsungistlərin çoxunu bir sual maraqlandırır. O da ondan ibarətdir ki, One UI yeniləməsi hansı Samsung device'larına gəlməyəcək? Bax, bu sualınıza mən indi cavab verirəm. Galaxy A xəttinin bəzi məşhur modelləri Android 15-li One UI 7 olmadan qaldı. Keçən ay Samsung Android 15-li One UI 7-ni tədricən yaymağa başladı. Lakin yeniləmə hər kəsə çatmayacaq. Şirkət 2020-ci ildə buraxılmış bir sıra Galaxy A modellərini dəstək siyahısından çıxarıb. Bunlara Galaxy A52, A32 və A22 kimi məşhur cihazlar, həmçinin A0X seriyasının ultra büdcəli modelləri daxildir. Proşifka aşağıdakı modellər üçün mövcud olmayacaq. Galaxy A72, A52, A52 5G, A52s, A32, A32 5G,
A22, A13 5G, A12, A03, A02, A01 Core və 2021-ci ilə qədər buraxılmış digər cihazlar. Şirkət bu deviceların istifadəçilərinə yeni Galaxy 61 modelinin A modeli kimi yenilənəcəyini düşünməsini təklif edir. Qeyd edək ki, Samsungun yeni siyasəti orta səviyyəli devicelar üçün 6 ilə qədər dəstəyi nəzərdə tutur. Əvvəllər bu müddət ancaq flaqmanlar üçün mövcud idi. Beləliklə bu günə ən normal qiymətli smartfonlar Galaxy A36, A26 və A56-dır. Sizə sualım var. Kimdə Galaxy S21 seriyası var? Kimdə Galaxy S21 seriyasından olan smartfon varsa, bu videonu mütləq like eləsin. Çünki sizə çox gözəl bir xəbərim var. Çox maraqlı bir xəbərim var. Diqqətli olun. Samsung Galaxy S21 sahiblərini Android 15-li One UI 7-nin sürpriz buraxılışı ilə sevindirdi. Proşifka Galaxy S24 FE ilə birlikdə bir neçə köhnə Z Fold və Z Flip modellərinə də əlçatan oldu. 2021-ci ilin deviceları üçün One UI 7 yeniləməsi vaxtından əvvəl gəldi. Artıq Cənubi Koreya, Hindistan və bəzi ölkələrdə olan devicelar üçün əlçatandı. İstifadəçilər bildirir ki, Android 15-li One UI 7 proşifkasına aprel təhlükəsizlik yeniləməsi də daxildir. Yeniləmənin ölçüsü 3.5 GB-dir. Təəssüf ki, bir çox funksiyalar Galaxy S21 seriyasının smartfonlarında mövcud olmayacaq. Galaxy S24 FE One UI 7 yeniləməsi aldı. Ölçüsü 5.1 GB-dir. Galaxy Z Fold və Z Flip 3-cü və 4-cü serial modellərdə One UI 7 yeniləməsi gəldi. Baxmayaraq ki, Samsung əvvəlcədən deviceların may-iyun aylarında yeniləməsini vəd edirdi. Galaxy Z Flip 7 FE heç xoşunuza gəlməyəcək. Insiderlər device'ın xüsusiyyətlərini açıqladılar və bu sadəcə olaraq yeni adla keçən ilki modeldir. Bildiyimiz kimi Samsung iyunun əvvəlində Flip 7 və Fold 7 ilə birlikdə Galaxy Z Flip 7 FE-ni təqdim etməyi planlaşdırır. Sızmalar onu göstərir ki, yeni məhsul 6.7 inçli qatlanan LPTO AMOLED displey ilə 120 Hz tezlikli və Galaxy Z Flip 6 ilə eyni olan 3.4 inçli xarici ekrana sahib olacaq. Device 12 GB RAM və 3 kamera ilə birləşdirilmiş Snapdragon 8 Gen 3 çipi ilə təchiz ediləcək. 50 megapiksellik əsas, 12 megapiksellik ultra geniş və 10 megapiksellik selfie. Bundan başqa Galaxy Z Flip 7 FE 25 W'lıq naqilli və 15 W'lıq naqilsiz zaryadkalı 4000 mAh akkumulyatorlu olacaq. Device IP48 standartlarına uyğun qorunacaq və qiyməti 800 avro olacaq. Əslində Galaxy Z Flip 7 FE fərqli bir ad altında Galaxy Z Flip 6-dır. Yeganə fərq əlavə 1 il yeniləməsidir. Samsung istər One UI 7-yə öz devicelarınızı yeniləməyin. Əsas da Galaxy S23 seriyasının sahiblərinədir bu sözüm. Galaxy S23 sahibləri One UI 7-yə yeniləndikdən sonra batareyanın tez tükənməsindən şikayətlənir. Android 15 yeniləməsi getdikcə daha çox mübahisələrə səbəb olur. Keçən həftə One UI 7 buraxılışından sonra Galaxy S23 seriyasının sahibləri smartfon batareyasının gücünün daha tez itirdiyini hiss etdi. Bu xüsusilə Samsung forumlarında və Redditdə fəal şəkildə müzakirə olunur. Bəzi insanlar iddia edir ki, hətta sadəcə YouTube videolarına baxarkən belə telefonları gündə bir neçə dəfə zərərətqə edirlər. Baxmayaraq ki, batareyanın ömrü One UI 7-də daha yaxşı olduğunu qeyd edənlər də var. Mütəxəssislər səbəb kimi əsas yeniləmədən sonra batareya optimallaşdırılmasının sıfırlanmasının olduğunu irəli sürür. Sistem istifadəçiləri davranışı yenidən öyrənir və bu müddət ərzində enerji istehlakı müvəqqəti olaraq arta bilər. Adətən 1 və ya 2 həftədən sonra alqoritm uyğunlaşır və zərərətqə daha uzun sürməyə başlayır. Samsung hələ heç bir rəsmi açıqlama verməyib. Lakin yeniləmədən sonra belə problemlər nadir deyil. Problemlərlə qarşılaşanlar yəqin ki, stabilləşməni gözləməli olacaqlar. Bir çoxlarınız bilirsiniz ki, əməliyyat sisteminin yeni versiyası gələndə device'larda müəyyən problemlər olur. Əlbəttə ki, bu problemlər müəyyən yeniləmələrdən sonra, yəni 1-2 yeniləmə gəldikdən sonra aradan qalxır. Yəni ona görə bunu deyirəm ki, siz One UI 7-yə yeniləməyin smartfonlarınızı. Elə gözləyin One UI 8 gəlsin. Nə qaldı ki, One UI 8 iyun ayında təqdim olunacaq. Yox, əgər sizin smartfonunuz One UI 8-i dəstəkləməyəcəksə, ona sözüm yoxdur. Onda yenilənin One UI 7-yə. Amma çalışın One UI 7.1 və yaxud 7.1.2-yə yenilənin. Onda problemlər olmayacaq. Məncə bu günləri Samsung istər üçün çox maraqlı xəbərlər verdim. Məni iPhone sevər, alma sevər kimi qəbul edənlərə demək istəyirəm ki, dünya xəbər bazarında hansı istehsalçının xəbərləri daha çoxdursa, Qrafon da o xəbərləri hazırlayır və sizə təqdim edir. Düşünürəm ki, çox gözəl xəbərlər oldu, çox gözəl buraxılış oldu. Əgər elədirsə bu videonu like edirsiniz. Video xoşunuza gəldisə, əlbəttə ki, like edib komment yazırsınız. Əgər xoşunuza gəlmədisə, mütləq dislike edirsiniz və kommentlərdə nəyə görə videonu dislike etdiyinizi deyirsiniz. Bu videonu abunəsiz izləyənlərə kanala abunə olmaq üçün bir stimul xəbərini deyim. Yaxın vaxtlarda məni tapana hədiyyə challenge-nə start verəcəm və bu challenge-də sizdən biriniz, yəni Qrafon abunəçilərindən biri bu saatlardan birini və
bir eksklüziv hədiyyə qazanacaq. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, Qrafonun YouTube-da, yəni burada, TikTok-da, Telegramda, Instagramda abunə olursan və Məni Tapana Hədiyyə Challenge-nin startını gözləyirsən. Məni Tapana Hədiyyə Challenge-nin startına əlbəttə ki, YouTube-da və Telegramda video paylaşmaqla start verəcəm. Odur ki, kanala abunə olun və Məni Tapana Hədiyyə Challenge-nin startını gözləyin. Qrafonda maraqlı videolar çoxdur. Siz bu videolara baxmaqda davam edirsiniz. Videoları like etməkdə, komment yazmaqda, videoları dislike etməkdə, kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğum üçün sizinlə sağollaşmıram. Eğlendirir Grafon, abunenizi gözleyin. Comment yazdın süper, Grafon'a hoş geldin. Grafon eğlendirir Grafon, abuneni